90 üçüncü ildən Zəngilan rayonundan məcburi köçkün kimi yurdumuzdan, yuvamızdan qovulub gəlmişik. Bakı Maşın Qayırma Zavodunun Sabınçı rayonunun 2-ci Zabrat qəsəbəsinin, 1-ci Zabrat qəsəbəsində yerləşən yataqxanasında məskunlaşmışıq. Yataqxana bərbat vəziyyətləri, neçə illər 110-dan çox ailə yaşayır. Hər ailəyə 3 uşaq götürsən elə 300-dən çox uşaq yaşayır burada. Parmal su ilə dolu infeksiya mənbəyidir. Elə bir gələcəyin vərəm xəstələri yetişir burada. Maraqlanan yox, bir şey eləyən yox. Çağıranda kanalizasiyaçıları bir deyəndə gəlib çəkirlər, deməyəndə də gəlmirlər. Kimə dərdimizi deyirik, deyirlər, götürləsin, götürləsin. Nə vaxt götürüləcəyik? Əksəriyyət yaşlı adamlar hamısı demək olar ki, qol qıç ağrısını şikayətlənir. Cəmatın 90% nevroz olur, səsdən, küydən, 300-ə qədər uşağın olduğu bir ərazidədir. Bizimlə maraqlanan yoxdur, yataqlanan qəzalı vəziyyətlər uçur, tökülür. Bir belə adamın burada həyatının itməsi, ölməsi, vərəm xəstələrinin yetişməsi elə bilir. Heç kimin ki, eləmir burada, maraqlandırmır burada. Kimə də ehtiyacımız, nə tərə eləyək? Gündə nə qədər binalar tikilir, nə qədər ailələr götürülür, biz nə üçün nəzərə alınmırıq, bax, biz nə vaxt götürəcəklər burada?